Şəki şəhər Heydər Əliyev mərkəzində ümummilli liderin 101 illiyinə həsr olunan 101 kəlam adlı konsert proqramı keçirilib. Konsert proqramında regional mədəniyyət idarəsinin əməkdaşları və ictimaiyyət nümayəndələri iştirak ediblər. Şəki, Balakən, Zaqatala, Qax, Oğuz, Qəbələ şəhərlərinin tanınmış müğənniləri ulu öndərə həsr edilmiş mahnılar səsləndiriblər. Tədbirdə tamaşaçılar ümummilli lider Heydər Əliyevin aforizmə çevrilən 101 kəlamı ilə də tanış olublar. Gözlerim açık, bu milletin sahibi. Sen adımlamalı, bu hal.